Azərbaycan ordusunun əskərinin şəhid olması ilə bağlı cinayət işi başlanılıb. Baş prokurorluqdan bildirilib ki, hadisə yerinə baxış keçirilib, o cümlədən zəruri prosessual hərəkətlər yerinə yetirilib. Faktla bağlı Qubadlı Hərbi Prokurorluğunda Cinayət Məcəlləsinin milli, irqi, dini ədavət və ya düşmənçilik niyyəti ilə adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb, hazırda istintaq davam edir.